Sizinlə ölümün əsas səbəblərindən biri haqqında danışacağıq. İnsanlar tez-tez xərçəngdən qorxur və özlərindən şübhələnirlər. Bəzən heç aidiyyatı olmayan xəstəliklərin arxasında xərçəng xəstəliyinin aşkar edilməsindən ehtiyatlanırlar. Bəzən isə əksinə gözlənməyən bir diaqnozla xəstəlik aşkar edilə bilər. Bu zaman çox vaxt əksinə xəstələr müayinələrdən imtina edirlər və yalnız xəstəlik pik nöqtəyə çatdıqda kömək istəyirlər. Belə ki, erkən diaqnoz sayəsində uğurlu nəticə şansı artır. Buna görə onkologiyanın ilk əlamətlərinə diqqət yetirmək çox vacibdir. Gəlin bunlara bir yerdə nəzər yetirək. Məlumatı əldə etməmişdən əvvəl kanala abunə olmağı və bildiriş zəngini açmağı unutmayın. 1. Bədən istiliyində uzun müddət artım. Bu temperatur təxminən 37, 2 dərəcə, bəzən 37, 5 və hətta 38 dərəcəyə qədər ola bilir. Bu temperatur sabit olur və hətta günlərlə davam edə bilir. 2. Zəiflik və yorğunluq. Əlbəttə, söhbət ağır iş günü sonunda olan yorğunluqdan getmir. Bu, hər hansı bir normal keçirdiyiniz gündən bəhs edilir. Misal olaraq, səhər enerji itkisi, oyandıqdan sonra yorğunluq və bədənin normal işləməsinə mane olan bəzi arzu olunmaz halları qeyd etmək olar. 3. Dərinin davamlı olaraq qaşınması. Dərinin davamlı qaşınması daxili orqanların problemlərindən xəbər verir. Dərinin qaşınması mütləq xərçəng olduğunu göstərmir. Bu, diabet və ya böyrək problemlərinin əlaməti də ola bilər. Hər iki halda dəriniz davamlı olaraq qaşınırsa narahat olmalıdır, çünki meydana gəlməsinin səbəbləri olduqca ciddidir. 4. Qolların və ya ayaqların şişməsi ilə özünü göstərən toxumalarda limfa durğunluğu. 5. Mərkəzi sinir sistemindəki pozğunluqlar. Bu halda daimi baş ağrısı görünə bilər, baş gicəllənmə və halsızlıq, huşunu itirmə və ya heç bir səbəb olmadan qıcolmalar və sayıqlığa səbəb olma. 6. Dəyişən həssaslıq. Bu simptom soyuqluq hissi və ya əksinə istilik görünüşü ilə özünü göstərir. Yanma hissi, elektrik cərəyanın, dərinin uyuşması. Tibbdə belə şərtlərə paresteziya deyilir. Dad həssaslığı tez-tez dəyişir. Sevimli yemək xoşagəlməz olur və ya əksinə. Bəzən qoxulara qarşı yüksək həssaslıq ola bilər. Bu, hamiləlik dövründə də müşahidə olunur. 7. Bədən çəkisinin azalması. Bədxassəli şişlərlə iştah azalır. Ay ərzində çəki daha çox azalırsa dərhal müayinə olunmalıdır. 8. Genişlənmiş limfa düyünləri. Bu, onkologiya üçün çox xarakterik bir simptomdur və müstəqil olaraq müəyyən edilə bilər. Onların artması və ağrısı təcili olaraq həkimə müraciət etmək üçün bir səbəbdir. 9. Qeyri-adi axıntı, qan axma. Burun və qulaqdan axıntı. Bir çox insana məlumdur ki, ölümlərin ən ümumi səbəblərindən biri sinə vəzi xərçəngidir. Sinənin forması, ölçüsü, dərinin qızartısı hər hansı bir dəyişiklikdən xəbər verir. Bəzi hallarda isə sinədəki formasiyaların 90% xərçəng deyil, mastopatiya və ya kist ola bilər. Buna görə sinədə bir düyün taparaq dərhal təlaşa düşməyin. Simptomlarına şişkinlik, qəbizlik, natamam bağırsaq hərəkəti hissi daxildir. Nəcisdə qan. Qan axıdılması hemoroid ilə də baş verir, lakin sonraki mərhələlərdə xərçəng məcburi bir simptomdur. Belə əlamətlərlə bir mütəxəssisə, gastroenteroloqa və ya proktoloqa dərhal müraciət etmək lazımdır. 4-cü yerdə prostat xərçəngi var. Bundan əziyyət çəkən kişilərdə sidik ifrazında çətinlik və ya artım olur. Bu da adətən gecə olur. Bir gecədə bir neçə dəfə tualetə getmə halları baş verir. Bundan əlavə sidikdə və spermada qan görünüşü, qarın altındakı ağrı, idrar edərkən ağrı, bütün bu simptomlar xərçəngin əlamətlərindəndir. Mədə xərçəngi də ən çox görülən malignitələrə aiddir. Onun simptomları bulantı və qusma və demək olar ki, həzm olunmamış qida ilə xarakterizə olunur. O, yeməkdən dərhal sonra baş verir. Bundan əlavə xərçəng dolu bir mədə hissi ilə də xarakterizə olunur, buna görə iştah azalır. Bütün bunlar insanın kəskin şəkildə arıqlamasına səbəb olur. Qeyd edildiyi kimi bunlar sadəcə xərçəngin əlamətləri olmaqla yanaşı, eyni zamanda daxildə baş verən müxtəlif proseslərlə də qaynaqlana bilər. Sadəcə öncədən tədbir görməyiniz üçün sizləri məlumatlandırmaq və bu kimi hallarda özünüzdə hər hansı ciddi bir simptoma rast gəlsəniz, həkimə müraciəti gecikdirməməyiniz məsləhət görülür. Unutmayın, vaxtında diaqnoz uğurlu müalicənin açardır.
Değerli izləyicilər, videonu dostlarınız və yaxınlarınızla paylaşın, bəyənin və kanala abunə olun ki, həmişə ən faydalı məlumatlardan xəbərdar olun. Yeni videolarda yeni görüşlərə qədər.